Salam, her vaxtınız xeyir olsun. Gördüyünüz kimi yeni bir istiqamət alıram, hörmətli izləyicilər. Əziz abituriyentlər, sizin yeni təhsil proqramınızı nəzərə alıram. Bəli, topluda yoxdur. Amma mən təqdim edəcəm həftə içi. Uşaqlar, baxaq. Məsələnin mətni belədir. Dairəvi diaqrama görə A hissəsinin sahəsini tapın. Bu dairəvi diaqramdır. Tam dairə 100%'dir. Dairəmiz 4 xanaya ayrılmıştır. A, B, C, D. Önce C xanasının faiz göstəricisini təyin edək. Etmək için məlum faizleri toplayıp 100%'dən çıxırıq. Görək C xanasına neçə faiz düşür? 20% üstəgəl 35% edir 55%. Üstəgəl 15% edir 70%. Və beləcə C xanasına neçə faiz düşür? Bəli, 30%. İndi isə tənasibimizi quraq. C xanasının kvadrat santimetri öncədən verilmişdir. Tənasibimiz əgər 30%-ə qarşı 150 kvadrat santimetrdirsə, tələb olunur A xanasının sahəsi 20%-ə qarşı x olacaq. Bəli, belə bir tənasib. Sonra buradan x-i tapaq. İxtisar yaparaq 3 dəfə, 2 dəfə olar yəni. İndi 3x bərabərdir 150 vur 2, 300. X bərabərdir 100 kvadrat santimetr. Bax belə. Oldu mu uşaqlar? Yenə hazırlayacağam. Sizə uğurlar.